أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Həqiqətən Qarun Musa ilə həmtayfə idi. Amma onlara qarşı yamanlıq edirdi. Biz ona elə xəzinələr vermişdik ki, onların açarlarını daşımaq bir dəstə qüvvətli adama ağır gəlirdi. Qövmü ona dedi, öyünmə, həqiqətən Allah öynənləri sevmir. Allahın sənə verdiyi ilə ahirət yurduna can at, dünyadakı nəsibini də unutma. Allah sənə yaxşılıq etdiyi kimi, sən də başqalarına yaxşılıq et. Yeryüzündə fitnə fəsad törətməyə çalışma. Şübhəsiz ki, Allah fitnə fəsad törədənləri sevmir. Qarun dedi, bu mənə ancaq məndə olan biliyə görə verilmişdir. Məyər o bilmirdi ki, Allah ondan əvvəlki nəsillərdən, ondan daha qüvvətli və daha çox var dövlət yığan kəsləri məhv etmişdir. Günahkarlar öz günahları barəsində sorğu-sual olunmaz, üzlərindən tanınarlar. Qarun öz zinəti içində xalqının qarşısına çıxdı. Dünya həyatını arzulayanlar dedilər, kaş ki Qaruna verilənin bənzəri bizə də veriləydi. Həqiqətən o böyük qismət sahibidir. Elm verilmiş kəslər isə dedilər, vay halınıza, iman gətirib yaxşı əməl işlədən kimsə üçün Allahın mükafatı daha xeyirlidir. Buna isə yalnız səbr edənlər nail olarlar. Biz onu öz evi ilə birlikdə yerə batırdıq. Allaha qarşı ona kömək edə biləcək havadarları yox idi və özü də özünə kömək edə bilmədi. Dünən onun yerində olmağa Qarunu, Fironu və Hamanı da məhv etdik. Həqiqətən Musa onlara aydın dəlillər gətirdi. Onlar isə yer üzündə təkəbbürlük etdilər və axırda əzabımızdan qaça bilmədilər. Fironun, Hamanın və Qarunun yanına. Onlar isə, bu yalançı bir sehirbazdır, dedilər.